Ermənistanın işğalından azad olunan Ağdam şəhərinin təməlinin qoyulduğu yerdə su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsi, su təsərrüfatının idarə olunması ilə bağlı iclas keçirilib. Başnazirin müavini Şahin Mustafayevin sədirliyi ilə keçirilən iclasda Ağdamın işğaldan azad olunan ərazilərində su ehtiyatları ilə əlaqədar vəziyyət qiymətləndirilib, müzakirələr aparılaraq təkliflər səsləndirilib. Mən qeyd etməliyəm ki, işğaldan azad olunan ərazilərdə digər təbii resurslarla bərabər kifayət qədər zəngin su resursları da mövcuddur. Təqrib hesablamalara göre bu 2 milyard kubmetr həcmində sudan gelir söhbət ildə ve bunun səmərəli istifadəsi bizim tələbatı tam ödəməyə imkan verəcəkdir. Cənab Prezident iyun ayının 14-də Füzuli rayonunun aşağı köndələn çay su anbarına səfər edərkən artıq bəyan etdi ki, ölkədə su mənbələrin xəritəsi hazırlanır. Bəli, o xəritənin üzərində iş gedir. Çalışacaq qısa müddətdə artıq ilkin layihəsini hazırlayaq, təqdim edək. Xəritə elektron şəkildə hazırlanır və çox səmərəli və çox bir baxımlı bir sənədə çevriləcək. Təbii ki, biz o sənəddən sudan səmərəli istifadəsini əldə edəcəyik. Eyni zamanda çox vacibdir ki, su resursları yenidən qiymətləndirilsin. Çünki qiymətləndirmələr, mən demişdim ki, təqribi qiymətləndirmələrdir. Bunun üçün nəzərdə tuturuq, yeraltı su həcmləri dəqiqləşdirilməsi üçün bu şəhərdə kəşfiyyat quyularının qazılması, onların yerləri müəyyən ediləcəkdir və Ağdam rayonu da istisnadır. Burada ilk növbədə müəyyən olunacaqdır. İçməli su baxımından çox vacibdir. Eyni zamanda işğaldan azad olunan azad olunmuş ərazilərdə yerüstü su ehtiyatlarının da qiymətləndirilməsi zəruridir. Bu məqsədlə artıq 13 hidroloji stansiyasının quraşdırılması nəzərdə tutulur. Bu yerlər də təqribən müəyyən olunub, amma mən əlaqələndirmə sözü çox işlədirəm, hiss edirsinizsə. Bu sahada da əlaqələndirməyə çox böyük zərurət var. Çünki harada qazmaq, digər planlarla necə uzlaşır, uzlaşmır, ona görə bugünkü bizim iclasda həm yaradılmış, Möhtərəm Prezident tərəfindən yaradılmış əlaqələndirmə qərargahının nümayəndələri iştirak edir, həm Cənab Prezident təsis etmiş Ağdam rayonunun işğaldan azad olunmuş ərazilərdə xüsusi nümayəndəsi də bu tədbirdə iştirak edir. Qeyd edək ki, Prezident İlham Əliyevin 2020-ci il 15 aprel tarixli sərəncamı ilə ölkə ərazisində su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsi, su təsərrüfatının idarə olunmasının təkmilləşdirilməsi və bu sahədə fəaliyyətin əlaqələndirilməsi üçün Baş nazirin müavini Şahin Mustafayevin sədirliyi ilə komissiya yaradılıb.